baxaq, ən çox alkenlərdə çətinlik çəkdiyiniz suallardan biri də 2 metil buten almaq üçün, buten 2 almaq üçün daha doğrusu, sink tozu ilə aşağıdakı maddələrdən və ya da verilmiş variantlardan hansına təsir etməklə almaq olur. Ümumiyyətcə, yadınızda qalsın, buten 2 deyirsə, bir də buten 1. Hər ikisini müqayisə edək. Yəni, üzvü birləşmələr tərsinə başlanır yazmağa. Buten deyirsə 4 karbonu yazırsınız. Buten 2 deyirsə, deməli, ikinci, üçüncü karbona 2 qat rabitəni qoyursunuz. Yerdə qalanları tək qat rabitə. Hidrogenə tamamlayırsınız. Bir də ikinci karbonda metil qrupu var. Bura ikinci karbona metil qrupu qoydum. Ortadakı karbon artıq 4 valentliyə tamamlanıb. Ona görə hidrogen yazmırıq. Kənardakı karbona 3 hidrogen lazımdır 4-ə tamamlanması üçün. Burada 1, 2, 3, bir dənə də bura yazıram. Burada 3. Baxın, deyir ki, bu birləşməni almaq üçün deməli, hansı dihalogenə təsir edir? İlk öncə nə edirik? 2 qat rabitənin yaranmasında halogenlərin çıxması lazımdır. Onda mənim halogenlərim, baxın, 2, bu da 3. Halogenlərim, xlorun və yaxud da bromun ikinci, üçüncü karbonda olubdur ki, sink gəlib bunları götürüb, və bura 2 qat rabitə düşübdür. Ona görə buten 2 və penten 2, in 2 axtaranda, deməli, rabitələr, yəni xlorlar ikinci, üçüncü karbona düşməlidir. Yaxşımı? Buradan biz xlorları götürəndə 2 qat rabitə ikinci, üçüncü karbonun ortasına düşür. Və yaxud da indi gəlin buna baxaq. Tutaq ki, bizə verilibdir. Yəni, buten 2 deyirsə 4 karbon yazırsınız. Buten 1 deyirsə daha doğrusu birinci karbona 2 qat rabitə qoyursunuz. İkinci karbona bir dənə metil qrupu birləşdirirsiniz. Burada 2 hidrogen yazırıq. Burada 4 valentdə tamamlanıb yazmırsınız. Burada 2 hidrogen, burası 3 hidrogen yazırsınız. İndi baxın burada. Məndə 2 qat rabitə birinci, ikinci karbonun ortasındadırsa, baxın, bax buradadırsa, onda mənim halogenlərim demək buradan çıxıbdır. Deməli, siz hansı halogenə təsir etmişsiniz? 1, 2, dixlor, deməli, 2 metil alkanı. Ona görə də yadınıza qalsın, buten 2 deyəndə halogenləriniz ikinci, üçüncü karbonda olmalıdır. Çünki rabitə 2-yə düşübsə, halogenləriniz ikinci, üçüncü karbona birləşirdir. Buten 1 deyirsə, halogenləriniz birinci və deməli, ikinci karbona birləşibdir ki, oradan halogenlər çıxanda pi rabitəsi həmin birləşmələrin, yəni karbonların ortasına düşür. Yaxşı?